Galatasaray'ın galibiyetsizlik serisine start veren oyun Zire ile karşılaşma oldu. Zire'ye galip gelebilmedi. Ardınca Azala galip gelebilmedi. Her iki görüş golsüz beraber. Elvin Əsgərovun fiti səsləndi. Oyun başlayır. Elə qeyd etdiyimiz kimi ilk öncə Qəbələ topa vuran komanda oldu. Bəli. Top itirilir. Sumqayıtın əşrini reallaşa bilər. Təhlükə olur. Ağabalar Ramazanov irəliyir. Ramazanov nə edəcək? Pərdiz Fərcad Azadla oynayır. Azadın ötürməsi Ramazanovun başına zərbəsi top qapının yanından keçdi. Bugün meydanda Qəbələdə bir çox əsas futbolçular yer almır və onların yoxluğu hal-hazır 2 dəqiqəyə qədər nə hiss etdirir? Biz nəyi görə bilirik? Meydanda Ağabalar Ramazanovun zərbəsi Popovic! Mükəmməl seyf. Emin Mehdiyev hələ də top gözləyir. Uğur Pamuk, Çertaqanov. Top hələ də Sumqayıt futbolçularındadır və Ağabalar Ramazanov başıyla geriyə ötürür topu. Slavik Alxasovla oynadı. Slavik Alxasov istiqamətinə əli ötürmə. Slavik cərmə meydançasına girdi. Uğur Pamuk vurdu gol! Uğur Pamuk vurdu gol! Pərviz nəhayət gol gəlir. 1-0 oyunun 29-cu dəqiqəsi. Baxın, Arif Daşdəmirovun bu episodda səhvi və Alxasovun ötürməsi fikir verin. İki bir-birinə arxain oldu. Müdafiənin mərkəzindəki futbolçular bir-birlərinə arxain oldular və bu da nəticə. Nəticə də o oldu ki, gol. 29-cu dəqiqədə, bəli. Qarşılamaqda çətinlik çəkdi. Bəli, burada yəni hər şey, ümumiyyətlə isə bu hücumun qurulmasında hər şey Elvin Cəmalovun top itirməsindən başladı. Vurğun Hüseynov. Kapitan Vurğun Hüseynov. Mövqeyində etibarlı. Amma səhvləri də olur. Zirə ilə oyunu xatırlamaq kifayətdir. Zirə ilə görüşdə çox çox səhvləri. İndi Qəbələ üçün əla şans var və bu da gol səhvlərdən biri. Bu da avtogol. Yenidən avtogol. Cəmil Hacıyev yenə. Yenə Cəmil Hacıyev. Nələr baş verir? Cəmil Hacıyev yenə əlləri ilə üzünü tutur. Çox arzu olunmaz aldı. Çox arzu olunmaz aldı. Bəli. Cəmil Hacıyev üçün təbii ki. Bu onun üçün həqiqdən də psixoloji bir zərbə olacaq Cəmil Hacıyev üçün. Zirə ilə görüşdən avtogol etmişdi bu futbolçu və bu dəfə də yenidən avtogolla yadda qaldı Cəmil Hacıyev və görüşdə hesab bərabərləşir. Nələr baş verdi? Çox uğursuz bir toxunuş, uğursuz bir toxunuş. Uzaqdan zərbələri var Aleksandr Çertaqanovun, bunu da xüsusilə vurğulayaq. Murad Ağayev. Əlavə vaxt olmadı. Birinci hissə əlavə vaxt əlavə etmədi görüşün baş hakimi Elvin Əsgərov və beləliklə Sumqayıt Qəbələ maçında birinci hissə bir-bir hesabı ilə başa çatır hörmətli tamaşaçılar. 5 nömrəli oyuncu Georgi Florescu və ikinci hissəyə və onun əvəzən Fakunda Pereira sahibləri başladı. Pərviz, diqqət yetirək, Pərdiz Fərcad Azad, Mirzağa Hüseynpur və Ağabalar Ramazanov bu 3 futbolçu Sumqayıtın hücum xəttindəki əsas oyunçularıdır. Bəxtiyar Həsənəlizadə onun zərbəsindən sonra top az fərqlə meydandan çıxır. Daha doğrusu Murad Ağayev zərbəni indirən futbolçuydu. Geridən yerinə yetirmək lazımdır. İrəliyə ötürmə, Pərdiz Fərcad Azad istiqamətində ötürmüş topu. Verin dubu ona mani oldu və indi Elvin Cəmalov irəliyir. Elvin Cəmalov topu kim ötürəcək? Sumqayıtın 6 müdafiəçisi var. Hansı ki, həmin zonada müdafiə çox sıx oynayırlar və indi Arif Daşdəmirov ötürməsi təhlükə idi. Top qapının yanından keçdi. Asif Məmmədov. Qapçı Şahrudin Məhəmmədəliyev belə artıq bu epizodda yalnız seyirçi mövqeyində idi, amma Asif Məmmədovun baş zərbəsi istənilən kimi alınmadı. Arif Daşdəmirov komanda yolaşını yaxşı görmüşdü və həmin zonada yaxşı ötürmə etmişdi. Popovic mövqeyini tərk edib, irəliyə çıxıb və yenidən Arif Daşdəmirovla oynamaq üstünlük verir. Arifdən Ricardinho istiqamətinə. Ricardinho yanında Aleksey Qay var, o mərkəzə istiqamətlənir. Və bir diqqətimi çəkən məqam, Ricardinho keçdi müdafiənin sağ cinahına. Mirzəbəyov isə sol cinaha. Bəli, Mirzəbəyovun zərbəsi bu dəfə dəqiq alınmır. Ağabalar Ramazanov boş mövqədə irəliyə bilər. Ağabalar Ramazanov irəliləməyə çalışır. Top gözləyən Emin Mehdiyev var onun istiqamətinə. Emin Mehdiyev asma olacaq. Qapı önün asma və qol! Qol, qol, qol! Pərviz artıq ikinci qolu vurur Sumqayıt futbolçuları. Qolun müəllifi Ağabalar Ramazanov, millimizin üzvü bu dəfə də fərqlənir. Bəli. Yenidən Sumqayıt hesabda önə keçdi, hörmətli tamaşaçılar. Bir daha izləyək, fikir verin. Ağabalar Ramazanov hardan açıldı və başla topa zərbə indirdi. Yaxın günü, yəni qapçının qorduğu yaxın güncə topu göndərdi Ağabalar Ramazanov və hesab 2-1 olur. Sumqayıt yenidən hesabda önə keçdi, hörmətli tamaşaçılar. Bu dəfə qolun müəllifi Ağabalar Ramazanovdur. Birinci hissədə artıq bir dəyişiklik olub, yəni müəyyən yer dəyişmələr olub. Bu dəfə necə, bu yer dəyişmələr olacaqmı? Görək, Məhəmməd Mirzəbəyov topladı. Arif Daşdəmirov, Arif yəqin ki, Mirzəbəyovu qaytaracaq, bəli, belə də olur. Aleksey Qay. Qay topladı, Qay.
Ve indi bundan sonra eminim ki Sumqayıt müdafiyeye daha büyük güvve ayıracak. Hesabda öne keçib komanda başla zərbə alacaq və gol! Samir Zərgərov. Samir Zərgərov hesabı bərabərləşdirir 71-ci dəqiqə. Hələ hər şey irəliləyən dəqiqələrdə məlum olacaq və Samir Zərgərov belə boş bölgədə dayanmışdı. Bir daha izləyək Məhəmməd Mirzəyevə onun ötürməsindən sonra Samir Zərgərov nəzarətsiz qalmışdı və o da onun başlı zərbəsinin qarşısını almaq mümkün olmadı. Tərvi, sanki Samir Zərgərov Ağabalar Ramazanovun qoluna nəzirə göndərdi. Yəni, bəli, cavab verdi, eyni tərzdə cavab verdi. Aleksey Qay, Aleksey Qay. Qay Amir Yunanov gəlmişdi yanına. O da Antonovla oynadı. Antonovdan indi Mirzəbəyova. Mirzəbəyovdan yenidən Antonova. Antonov, Antonov uzaqdan zərbə Şahruddin Məhəmmədəliyev. Ricardinho. Üçüncüdən zərbəni yerinə yetirəcək. Cərmə meydançası daxilində Qəbələ futbolçuları öz yerlərindədirlər. Şahruddin Məhəmmədəliyevdən əla seyf. İrəliyə doğru ötürmə Ağabalar Ramazanov. Aleksandr Çertaqanov, Ağabalar Ramazanov. Və Elvin Əsgərovun final fiti. Final fiti maç 2-2 hesabı ilə yekunlaşır. Qeyd edək ki, 29-cu dəqiqədə Uğur Pamuk hesabı açmışdı. 39-cu dəqiqədə Cəmil Hacıyev avtogol müəllifi oldu və hesab bərabərləşdi.